Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Tanınmış ekstrasiz Zirədin Rzayev dünyanın cənginə alan koronavirus və pandemiyanın Azərbaycanda hansı nəticələrə səbəb olacağı ilə bağlı hələ 2017-ci ildə Rusiya mətbuatına proqnoz vermişdi. Virusun xarakteristikasını tam dəqiqliyi ilə təsvir etmişdi. Bəs dünyanın cənginə alan virus hansı tarixdə bitəcək? Yayın axırı payızın əvvəlində virus bitməlidir. Doğrudan da, ayın sonunda virusa yolxuma azaldı. Moskvadan gedən həkimlər artıq Azərbaycandan geri qayıtdı. Bu virusun il yarım, 2 il davam edəcəyini görürəm. Zamanında tədbirlər görülərsə, bu o qədər də qorxulu virus deyil. Aprel-may ayında virus Azərbaycanda minimum həddə düşəcək, ekstrasens söyləyib. Zirədin Rzayev bildirib ki, 2021-2022-ci illərdə Azərbaycanda zərzələ baş verə bilər. Bu illər Azərbaycan üçün təbii fəlakətlərlə bağlı aktiv illərdir. Yeraltı təkanlar və daşqınlar olacaq.